Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmişsiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. 3-cü dünya müharibəsi başladı. Barmağı Putin düyməsindədir. Qərar verilir. Rusiya-Ukrayna müharibəsinin yeni fazaya keçməsi, Tayvan ətrafında gərginliyin davam etməsi, İsrailin Livan və Qəzada əməliyyatları intensivləşdirməsi və İsrail-İran gərginliyi dünya miqyasında narahatlıq yaradıb. Ekspertlər iddia edirlər ki, 3-cü dünya müharibəsi artıq başlayıb. Son 3-4 gündə baş verənlər qlobal müharibənin startı sayıla bilərmi? Qlobal İfaza danışan Azərbaycan Milli Məclisinin deputatı, Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruç deyib ki, 19 noyabr tarifində ABŞ-Britaniya Fransanın Ukraynaya uzaq mənzilli raketlərdən istifadəyə icazə verməsi artıq müharibənin coğrafi və radiusunun genişlənəcəyini göstərən siqnallar idi. Son vaxtlar biz dəfələrlə Rusiya rəhbərlərinin, qərb siyasətçilərin dilindən xüsusi hərbi əməliyyat deyil. Qlobal müharibə ifadələrini eşitmişik. 53 dövlət Ukraynaya 300 milyard dollardan artıq humanitar hərbi maliyyə yardımı edib. Bugün Ukraynadakı hərbçi sadəcə əlini pultun düyməsinə qoyur. İdarə etmə kənardandır. Bu prosesin faktiki 3-cü dünya müharibəsi fazasında olduğu görsənir. Bəşəriyyətin bir qədər fərqli yanaşmaları var. Vasir kommunikasiya sistemləri elə bir durum yaradıb ki, bir tərəfdən müharibə gedir. Digər tərəfdən həyat öz axırında davam edir. 20-21 noyabr tarixində Rusiyanın cavab zərbəsi qərarı verib ballistik raketlərini işə salması, Putinin dünən dünyaya müraciəti, qarşıdakı günlərdə vurulacaq zərbə ilə bağlı insanlara məlumat verməsini və doktrinasının yenilənməsi vəziyyətin ciddiliyini göstərir. Fikrimcə, bu 3-cü dünya müharibəsidir. Deputat Səməd Seyidov da hesab edir ki, dünyada çox gərgin vəziyyət yaranıb. Vəziyyət o dərəcədə pisdir ki, öncədən nə isə demək çox çətindir, yəni hər ehtimal mümkündür. Hər iki hal üçün də kifayət qədər argument əsas var. Deyə bilərəm ki, Rusiya-Ukrayna müharibəsi yeni və daha dəhşətli mərhələyə keçib. Tərəflər daha amansız formada üzə-üzə gəlib. Bu da tələfat və itkini artırır. Politoloq Elxan Şahinoğlu deyib ki, Suriyada vətəndaş müharibəsi başlayanda Ərəb baharı geniş vüsət alanda İran-İsrail gərginliyi pik həddə çatandadır. 3-cü dünya müharibəsinin başladığına dair iddialar səslənirdi. Rusiya-Ukrayna müharibəsi ilə bağlı da bugün o iddiaların ortaya çıxması başa düşüləndir. Hesab edirəm, 3-cü dünya müharibəsi riski yoxdur. Soyuq müharibə dövründə bunun olması daha real idi. 1945-ci ildən əsəri dağılana qədər bu ehtimal gündəmdə qaldı. Amma Sirinin dağılması ilə 3-cü dünya müharibəsinə dair iddialar da gündəmdən çıxdı. Bəşəriyyət belə dəhşətli müharibənin olmasına izin verməyəcək. Məşhur alim Albert Einstein'in dediyi kimi 3-cü dünya müharibəsində hansı silahdan istifadə ediləcəyini bilmirəm. Amma 4-cü dünya müharibəsində dəyənək və daşlardan istifadə ediləcək. Bax, partiya başqanı Tural Abbaslı isə bildirib ki, 3-cü dünya müharibəsi anlayışı 21-ci əsrdə dəyişikliyə məruz qalıb. Yeni dövrün reallıqlarında hazır ki, prosesləri 3-cü dünya müharibəsi kimi qiymətləndirə bilərik. Misal üçün, Rusiya-Ukrayna müharibəsində konkret tərəflərin yanında döyüşən ölkə olmasa da silah maliyyə yardımı edən ölkələr var. Bundan sonra 1-ci və 2-ci dünya müharibəsi kimi bir savaşım olacağı inandırıcı deyil. Çünki müasir dövrün reallıqları fərqlidir. Müharibə reallıqları, metodları dəyişib. Yəni, əgər kimisə 3-cü dünya müharibəsi ilə maraqlanırsa, belə bir müharibə onsuz da gedir. Amma klassik mənada bir dünya müharibəsindən danışmaq olmaz. Putin elə bir silahını üzə çıxardı ki, Zelenski dərhal ABŞ-la danışdı. Rusiya-Ukrayna cəbhəsində artan gərginlik ABŞ, Böyük Britaniya və Fransanın Kiyevə uzaq mənzilli raketlərlə hücuma icazə vermələri fonunda Rusiya liderinin xalqa və həmin dövlətlərə səslənməsi gözlənilən idi. Bu sözləri Qlobal İnfoza politoloq Əli Musa İbrahimov Rusiya prezidenti Vladimir Putinin ötən gün müharibənin gedişatı ilə bağlı xalqa müraciətini dəyərləndirərkən deyib. Politoloq bildirib ki, Putin Ukraynanın uzaq mənzilli raketlərin Rusiya ərazisini vurmasından dərhal sonra bəyanat verməyi öncədən nəzərdə tutub. Amma Moskvanın səhnəyə yeni çıxardığı Areşnik hipersonik ballistik raketinin real döyüş şəraitində təqdimatı Kreml sahibinin nəzərdə tutduğu müraciəti bir gün gecikdirdi. İndi siyasi xadimlər və politoloqlar Rusiyanın cavab zərbəsinin nədən ibarət olduğunu real şəraitində gördülər. Yeni raketin sınağı Putinin onun hərbi imkanlarına izah etməsi ilə müşayiət olundu. Bu da Rusiya liderinin müraciətinin effektini daha da artırdı. O çıxışında Ukraynaya dəstək verən qlobal güclərə, Kiyev hökuməti və xalqına
ona, eləcə də Rusiya cəmiyyətinə istədiyi hər şeyi dedi. Ona və ölkəsinə qarşı istənilən təhdidin cavabının vaxtında veriləcəyi söylədi. Bu xəbərdarlıqlarla Qərb və ABŞ-ın Rusiyanı təhdid yolu ilə danışıqlara məcbur etməsinin mümkün olmayacağını bildirmiş oldu. Ekspertin sözlərinə görə, Ukrayna prezidentinə Rusiya ərazisinin dərinliklərinə endirilən istənilən zərbənin qarşılığını məhz onun ölkəsinin ödəyəcəyi mesajı verildi. Rusiyanın hərbi obyektlərinə olunan hücumların bədəli artıqlaması ilə ödəniləcək. Putinin yeni raketlə cavab zərbəsinə Ukrayna tərəfi hələ reaksiya bildirməyib. Daha doğrusu, prezident Volodimir Zelenski sadəcə hücuma görə Rusiyaya və Putinə qarşı hiddətli çıxış etdi. Növbəti dəfə üzünü Qərb və Vaşinqtona qarşı tutaraq Moskvanı daha ciddi cəzalandırmağın vacib olduğunu dedi. Amma bu müttəfiqlərin raketlərdən təkrar istifadə üçün Kiyevə icazə verməsinə əsas yaratmadı. Görünən odur ki, Putinin ortaya çıxardığı yeni silah Zelenskini çaşdırıb. O, ABŞ-la məsləhətləşmələr aparır və çıxış yolu axtarır. Politoloqun sözlərinə görə, Vladimir Putinin mesajlarının ünvanında Rusiya ictimaiyyəti də var. O, xalqı ruhdan düşməməyə prezident və hakimiyyət ətrafında daha möhkəm birləşməyə səsləyirdi. Heç şübhəsiz, yeni silah rusların arasında vətənpərvərlik ruhunu gücləndirəcək. Putinin daxili auditoriya üçün istədiyi də elə budur. Sonrakı hadisələrin gedişatı Ukraynanın qəbul etdiyi qərardan asılıdır. Əgər Kiyev verilən icazədən növbəti dəfə istifadə edərsə, biz Rusiyanın da şiddətli cavab zərbələrinin şahidi olacağıq. Beləliklə, qarşılıqlı raket hücumları tərəflərdən birinin dayanacağı ana qədər davam edəcək. Bu andan sonra isə yeni mərhələnin başlamasının şahidi olacağıq. Arz edək ki, bu mərhələ Putinin nüvə silahından istifadə etməsi barədə müraciətlə müşahidə olunmasın. Bəsdən əməliyyat sərhədi pozanlar zərərsizləşdirildi. Dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının Qazaq əlahiddə sərhəd diriziyasının sərhədçiləri Gürcüstan istiqamətindən sərhədi pozmağa cəhd göstərən 3 sərhəd pozucusunu zərərsizləşdirib. Gündəmaz xəbər verir ki, bu barədə DSX-nin sərhəd qoşunları komandanı general-leytenant Araz Məmmədov məlumat verib. O deyib ki, Gürcüstan sərhədində yerləşən Babəkər zastavasında şərti sərhəd pozucusunun saxlanması əməliyyata keçirilib. Məlumata görə ərazidə quraşdırılan kameralar vasitəsilə 20 kilometrlik ərazini müşahidə etmək mümkündür. Qeyd olunub ki, sərhəd pozuculara aşkar olunduqdan sonra zastavaya məlumat verilir və onların zərərsizləşdirilməsi istiqamətində işlər görülür.